Daxili İşlər Nazirliyi Şuşaya səfər adı ilə bir qrup müəllimin aldadılması ilə bağlı məsələyə münasibət bildirib. Qeyd olunur ki, hazırda müraciət üzrə araşdırma aparılır. İddiaya görə özünü Şimşək Turizm şirkətinin rəhbəri kimi təqdim edən Canzadə Əlizamin Qorxmazoğlu Şuşa bir saylı tam orta məktəbin kollektivinə müraciət edərək onlara tur təşkil etdiyini bildirib. Səfərə getmək üçün 70 nəfər müraciət edib və hər biri 22 manat ödəyib. Əlizamin Canzadə səfərin 30 may səhər saatlarında başlayacağını deyərək kollektivə həmin gün məktəbin qarşısına toplaşmağı tapşırıb. Şuşaya getmək üçün ödəniş edən 70 nəfər bugün səhər saatlarında məktəbin qarşısında toplaşsa da nə əvvəlcədən səfər üçün vəd edilən avtobus gəlib, nə də həmin şəxsə zəng çatıb.